Salam xanımlar, siz bilirsiniz ki, mənim dərimin gözəlliyi elastikliyin səbəbkarı Novich xəttidir və mən yeni bir məhsulla tanış oldum. Bunu paylaşmışdım ki, mən bunu sifariş etdim, çünki mən bunu görmüşdüm. Top liderlərin birindən, Rusiya top liderlərinin istifadəsində mən görmüşdüm bunu. Hər dəfə bununla danışırdı, hər dəfə bunu sifariş edirdi, bir dənə də yenə sifariş edirdi. Artıq mənim də, çünki mən dəstə olaraq Novich seriyasının hamısını istifadə edirdim. Bitmirdi ki, bunu da sifariş edəm və sınayam. Keçən katalogda endirmə düşmüşdü deyə tez mən onu, yəni endirmə düşsə də düşməsə də mən artıq bunu sınamaq istəyirdim. Bir həftə olar ki, sınayıram. Doğrudan da mən çox yaxşı nəticə görürəm. Hər zaman dediyim kimi, mənim üçün ilk və son olacaq Novich seriyası. Hər zaman bunu istifadə edirəm, çünki naturaldır və təbii inqredientlər olduğu üçün mənim dərimə bu gözəl nəticə verir. Bütün seriyaları və bu sizə mükəmməldir. Dərinizdə nə problemlər varsa, görünüşdə gözəl qablaşması var, zəngin və gözəl və tərkibi də özü kimi dəyərlidir. Qırışlarda mübarizə aparır, dəri problemlərinizdə məsamələri daraldır. Belə deyim də, daxilimizə necə vitaminlər qəbul edirik, elənsinə də biz üz dərimizə də daim qulluq etməliyik, vitaminləşdirməliyik ki, istədiyimiz nəticə olsun dərimizdə. Tərkibin və istifadə qaydasını da mən sizə göstərim. Bu belə açılır. Baxın, bu cürdür və krem yox. Belə maye halındadır. Götürürsünüz, əlinizdə kim necə işləyirsə, mən bu cür edirəm, bu cür qırışsız, ondan sonra parıltılı, dartılmış. Bunun demək olar ki, bu nəmləndiricidir, essensial nəmləndiricidir, bunun belə boyun, dekolte, hər bir yerə istifadə edə bilərsiniz, dərinizdə vitaminləşdirə bilərsiniz, gözəl nəticələr görmək üçün. Nəticəni başqasında kiminsə deməklə yox, öz üzərinizdə, öz dərinizdə görməlisiniz. Mənim kimi. Mən Novich xəttindən başqa, bir də Optimas xəttimizdən başqa heç bir şey istifadə etmirəm. Baxın, bu cür az qırışsız, mənim bu arada 42 yaşım var, az qırışsız nəticə, gözəl nəticə görmək üçün düzgün, hər zaman mən deyirəm düzgün tərkibli məhsullar, təbii məhsullar istifadə etdikcə zamanla nəticəsini görmüş olacaqsınız. Hər zaman gözəl qalın.